Salam dəyərli izləyicilər, hər birinizin hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Bax belə, Samux rayonu Qastroma. Qastromada bax belə bir inəyimiz var. Balası erkəkdir, dişi. Dişi balası var. 50 günlük. Südü nə qədərdir bunun? Bugünkü gündə 17 litr. Bugünkü gündə 17 litr. Qiyməti 3200 manata deyilir. Aşağı yerdə var. Aşağı yerdə var. Hal-hazırda qardaşın öz qapı malıdır. Bax, gördüyünüz kimi. Əlaqə nömrəsi 055 322 2808. Gəlin, yoxluyun, aparın qardaş. Yəni, salsın, aparsın. Yanında sağılsın, aparın. Yəni, fərqi yoxdur. Hələ artırılma mağdur. Hələ yem versəniz, 20 litrə qədər, yəni, bu heyvan südünü artıra bilər. Kostroma. Kostroma sortudur, gördüyünüz kimi. 2-50 günlükdür. Balası da 50 günlükdür. Su da içir, süt də içir, yem də yiyir, su da içir. Yonca da yiyir. Əlaqə nömrəsi orada var, WhatsApp nömrəsi də bax oldu. Həmən deyilən nömrədir. Allah xeyirli bazar versin. İnşallah qardaşın əlaqə nömrəsi oradadır, gördüyünüz kimi. Heyvandakı göz qabağındadır, maşallah olsun. Yəni alıb satan zat deyil də, yəni öz qafı heyvanıdır. Deyin biləsiniz. Xeyirli uğurlu olsun.